Inter cərimə meydan sahasına asma edərkən Azal'ın oyuncusu cərimə meydan sahasını 2 metrə, əlbəttə 1 metrə kimi açıq şəkildə, açıq aşkar bütün rakuslarda görsənirdi ki, birbaşa, əgər bu penalti verilməyəcəksə, hakim onu kücdən zərbə verməliydi. Yoxsa o həmin episodu cərimə zərbəsi saxlayır, cərimə zərbəsi saxlayır, cərimə meydan sahasından qırağda və Azalın oyuncu sarı vərəqə görsədi, bu həqiqətən də qırağdan çox gülməli görsədi. Təqani Məmmədovun da bu hakimlərə arxasında durmağı, onların səhvlərini, onların səhvlərini deməməsi, əksinə onları düzgün kimi qələmə verməsi bizim bu hakimliyimizi heç bilinmir ki, hara aparır. Yeri gəlmişkən, son olaraq, yəni bizim mövzumuz əslində hakimlik deyil, sadəcə bu mövzu haqqında danışanda dastan danışmaq olur. Adətən Ramin Musayevin bu yaxınlarda Rusiya mətbuatına müsahibəsini oxudum ki, belə bir rəy bildirir ki, sizdə bütün oyunların hesabı əvvəlcədən bəlli olur. Sizdə hər oyunda hakim səhvləri qeydə alınır. Bu MDB çempionatlarının keçirilməsi ilə bağlı rusların təklifinə onun bir növ cavabı idi. Mən burdan özümü tuturam. Bu tip danışma sadəcə yəni ayıbdır. İstənilən Azərbaycan Premier Liqasının istənilən turunda, istənilən oyununda hakim səhvləri kifayət qədər olur, danışılası qədər olur. Tam razıyam. Yəni, Inter Azal oyunu ilə bağlı. Interi iki xaldan məhrum elədi, belə deyim. Oyunun nəticəsinə təsir edən qərar idi. Oyunun nəticəsinə tam olaraq təsir edədi. 1-0-dan sonra hansı oyunun gedəcəyini kim deyə bilərdi? Yəni, bu məsələ var. Deyək ki, Rusların epizodunda qırmızı vərəqə var idi. Razılaşırıq, bəli, təşəkkürlər, hakimə epizodu gördün və s. və ilaxır. Amma bu, qeyd elədiyim Interin oyununda, həmçinin Neftçi Rəvan oyununda da bir hakim səhv olmuşdu. Yenə Neftçinin xeyrinə. Neftçi Avropa Ligasında öz imicini bərpa eləyir, öz nüfuzunu bərpa eləyir, sübut eləyir ki, bəli, mən oynaya bilirəm. Qaydır Azərbaycanda yenə hakimlər onun xeyrinə müəyyən qərəzli qərarlar verməklə onu da azarkeşlərin qarşısında bir növ komandanı da pis vəziyyətdə qoyurlar. Əslində, bu artıq absurddur. Hər halda, mövzu kifayət qədər dərinləşdi. Buyur. Bir cümlə ilə yekunlaşmaq istəyirəm. Sən düzgün vurguladın Neftçi Rəvan oyununda. Rəvan həmin episodda 100% penaltıydı. Neftçinin qapısına o penaltı vermək. Əgər o penaltı verilsəydi, Rəvan 1-0 hesabda irəli çıxsaydı, o oyunda heç deyə bilməsi ilə nəticə gəlir. Mən belə fikirləşirəm, Rəvan Neftçiyə məğlub olmayacaq. Bu da hakim səhvlərinin nəticələri.